Arkadaş mansından istiyse, bundan istiyse, Yok istemiyorum. bundan istiyse. Ötən gecə Ermənistan silahlı qüvvələrinin Azərbaycan Respublikasının suveren ərazilərinə hücum cəhdindən sonra ordumuzun həyata keçirdiyi cavab əməliyyatları ilə ermənilərin hərbi obyektləri darmadağın edilib. Görüntülər isə ərazilərimizə təhdid olan erməni mövqelərindən birindəndir. Telegram kanallarında yayımlanan görüntüləri sizə təqdim edirik. Arkadaş mansından istəyirsən, bundan istəyirsən, bundan istəyirsən. Minaza dolarız. General. Aynen.